Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Məşhur klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu sosial media hesabındaki paylaşımı ile dikkat çekip, sənətçi Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda Hüseyin'in ilk nikahdan olan kızı da yer alıb. Onun paylaşımı izleyicilerin marağına səbəb olub. Qeyd edək ki, Hüseyin'in keçmiş həyat yoldaşı evlatları ilə onun görüşməsinə icazə vermirdi. İkinci dəfə isə Hüseyin aktrisa Aysel İbrahimova ilə ailə qurub.